bir kompleks olmamalıdır veya da ki sizi heç ümumiyyətlə narahat eləməməlidir. Çünki e, bizim işimiz zaten Türkçədir. Firmamız zaten Türkiye'ye bağlıdır. Birçok şeyler de biz zaten Türk dilinde öğrenirik. Bu bizim əslində böyük bir avantajımızdır ki, biz Azərbaycanlı olaraq Türk dilində mükəmməl həm danışırıq, həm işləyirik, həm də ki Bəli, öyledir. davam elətdiririk. Bu Bəli, gözəl bir öyledir ama şeydir. bazı insanlar yanlış anlıyorlar. O yüzden Herkes e, artık özüne göre. Herkesin kabında bəli, başında ne varsa onu düşünecek. Siz onları boş verin. Ne varsızsa öyle de devam edin. Bizler sizi çok güzel anlayırıq, çok güzel de destekleyirik. Zaten biz her birimiz bilenler bu firmadan, Türkiye takviyelerinden gıdalanırıq, faydalanırıq, sağlığımıza qovuşuruq. Bundan dahası nasıl olur artık yani? bəli. Buna şükür eləyərək davam eləməliyik. Önəmli deyil dilimizin, bu avantajımızdır. Yəni bir neçə dildə danışmaq, Evet, bilmək, öyrənmək və davam eləmək. Bu bizim üçün bir bəli. avantajdır. Önəmli olan aldığımız nəticələrdir. Evet, Onun bəli. için de uğurlar, hamınıza uğurlar Çok arzulayıram. sağ olun Nezaket Hanım. Artık başlamak istiyorum. Çünkü zamanında katılan insanların hakkına girmek istemiyorum. Aslında ben her zaman diyorum ki zamanında katılsınlar ve çünkü yani 21.30'sa katılın. Niye geç katılırsınız ki? Erken katılan insanların hakkına girmiş oluyoruz. Ve tabii ki yeni katılan üzvlərimize, değerli Ersaq aileme tekrar akşamınız xeyir deyirəm. Bugünkü konu ben samimi söhbət seçmişəm. Niye? Çünkü sağ olsun bizim müdürler her zaman çok güzel bilgiler paylaşırlar bizlerle ve istəyirlər ki bildiklerini hepsini size çaktırmak istiyorlar ama zaman kısıtlı olduğu için karşı tarafın fikirleri biz alamıyoruz. Bir az kişiye söz vermek şey düşür bize, imkanı düşür. O yüzden ama bizim işimizi de geliştirmek için bu işte ilerlemek için karşı tarafın fikirleri bizler için çok önemlidir ve o yüzden bugünkü görüşmemiz samimi sohbet dedim ama bir soruyla da başlamak istedim. Aslında soru ve konumuz sade görünse bile o sorunun cevabı çok anlamlı ve derindir. Bazen biz sorulara yani sade sorulara bile cevap tapabilmirik. Bəli, Hiç bəli, oldu mu haklısınız. sizlerle? Böyle. Biz Yani tamam. bəli, aslında çok sade bir sorudur ama ona bir cevap tapabilmirik. Ve o yüzden ben de dedim ki böyle bir soru verim. Niye biz Ersav'ı sevmeliyiz ki? Yani niye biz Ersav'ı seçmeliyiz? Bu soruyla ilgili sizden çok rica ediyorum. Chat bölümünde yazın siz bu soruyla ilgili cevapları. İndi sesleri açsak burada karışıklık olacaktır. O yüzden size de zamanı kazandırmak için ben biraz da kendimden anlatayım. İlla ki beni tanımayanlar vardır. Yoksa herkes beni tanıyor mu burada? İlla ki vardır beni tanımayanlar. Bir kısaca anlatayım kendimden. Hə, bəli. Təqdim Hmm. edəcəm. Şey, e, adım İsmira Şahin. 3 uşaq anasıyım. Ali təhsilliyim. İki tahsilim var ama birçok da kursları da var. Kursları hiç ben danışmıram. Ve bunlara rağmen özümü Ersağ'da gördüm bir anda. Evlenmeden önce ben bir neçe derken 2 devlet kurumunda çalışmışam. 7-8 yıl çalışma hayatım oluptur benim. Çok güzel bir yerde çalışmışam. Sonra tabii ki aile hayatı kurduktan sonra çocuk sahip olduktan sonra biz Azerbaycan'dan Türkiye'ye taşındık. Oraya taşındıktan sonra ben
bir şeyler yapmak istedim. Çünkü rutin işlerden sıkılmaya başladım. Bir neçe iş evden etmeye çalıştım aslında ve gördüm ki bu işe ben önce zahmetimi, sonra zamanımı, sonra da yatırım etmeliyim. Düşündüm. Dedim ki özüme, yani Ruslar demişken, a будет ли стоить овчинка выделки? Yani bunu Azerbaycanca nece değil ben bilmiyorum. Yani bunun nasıl diyeyim ben? Yani olacak mı ki bundan ben hayır bilecek miyim? Düşündüm ki yok. Çok böyle zahmet isteyen bir işlerdir. Birden aklıma geldi şebeke biznes. Çünkü daha önce yani evlenmeden önce öğrenci zamanlar ilk network sistemle ben 2002. yılda tanış olmuşum. Ve ondan sonra bir neçe böyle şebeke sistemle biraz tecrübem oldu. Az çok bilirim nedir ne değil. Dedim ki en güzel iş şebeke sistemdir. Ve ben bunu özüm için biraz böyle araştırmaya başladım. Yani kafama yazdım. Ve Allah beni o sistemle karşılaştırdı. E, Ersak'la karşılaştırdı. Bunu araştırmaya başladım ben internetten. E, Aslında bu iş teklif eden benim üst sponsorum biraz bilgi atmıştı. Ben ona dedim ki şey edeceğim, araştıracağım internetten ve Ersağ'ın business planı, marketing planı diğer şirketlerle kıyaslamaya başladım. Gördüm ki çok fark var. Çok. Haddinden artık. Ben her zaman diyorum ki değerli arkadaşlarım ben şirkete, Ersağ'a ürün için koşulmadım. Ersağ'a ben marketing plan için koşuldum. Çünkü ürünü ben tanımırdım. Ben sadece evden bir iş yapmak için koşuldum bu şirkete. Ha, sadece bir iş yapmak, iş sahibi olmak için koşuldum ve sipariş verdim. Ürünü aldıktan sonra gördüm ki senin ödediğin parayla birlikte o kadar yani o miktarda, o meblağda sana hediye de geldi. Ve buna çok şaşırdım aslında. Çünkü diğer şirketlerde böyle bir şey yok idi. Diğer şirketlerde sen e, bu sayfadan bu sayfaya kadar hansısa bir ürün aldıktan sonra sana gelen ayda ürün ya 70% indirimle verirler ya da bir mahsul hediye verirler ya da bir neçe etaptan geçtikten sonra falan paketi sana hediye verirler. Ama burada ise ben bu üstünlükleri gördüm. En esası bunu paylaştıktan sonra gördüm ki bunu artık o arada benim kızım da anaokula başladı. Orada okuldan biraz bir iki üç veliyle tanış oldum. Onlarla paylaştım. Onları üzv yaptıktan sonra gördüm o puanlar bana yattı ve yeni aya geçti. Bakın bu yani bu farkını gördükten sonra ben artık tamamıyla karar verdim. Çünkü diğer şirketlerde bu üstünlükler yoktur. Burada bu üstünlükleri gördüğüm için Ersağ'ı seçtim ve bugüne kadar e, yani 2 yıl önceye kadar küçük adımlarla devam ettim. Ama değerli dostlar yani küçük adımlarla çalışsam bile yarı yolda bırakmadan devam ettim. Önemli olan budur. Yani tabii ki zor dönemlerde oldu, tabii ki anlamayan dönemlerde oldu. Yani ben de bazen aramızda katılan yeni üzüler kimi çok utanırdım, ekran karşısına çıkabilmirdim, kimese bu işi teklif edebilmirdim.
utana böyle danışırken söhbət arasında teklif etmeye başladım. Böyle geldim, bugünlere çattım ve bugün sizlerin karşınıza Azerbaycan'ın 8. müdür olarak çıkmışam ve bu da benim uğurumdur. İnşallah her biriniz o uğuru kazanasınız ve benim 6 yılın içinde yaptığı iş aramızda bir ilde yapanlar var. Yani her insanın öz taktikası vardır çalışma. Her müdürün de öz taktikası vardır. O yüzden buradan bunu da demek istiyorum. Değerli dostlar, mutlaka her seminerlara katılın. Çünkü her müdürün çok güzel bilgileri vardır. Çalışma taktikaları vardır. Onlar sizlerle bölüşürken, yani paylaşırken siz her müdürünüzden özüne yakın bir iş taktikasını alabilirsiniz. Biz demirik ki benim kimi çalışın ya da Efrus Hanım kimi çalışın ya da Günay Hanım kimi çalışın. Yok. Siz özünüze yakın bir şey. Yani öz uslubuna uygun, öz necə deyim, yani insanlığına uygun hansısa bir akıl alın oradan ve bu işe böyle de devam edebilirsiniz değerli dostlarım. Bunu ben biraz anlattım özümden. Sizlere zaman kazandırmak için. İnşallah siz o benim verdiğim cevabını buraya yazmışsınız. Bir bakın. Sadece Efrus Hanım yazdı. Peki diğerler bu sade suala cevap verebilmediler mi? Bəlkə unutdular. Unuttular. Tabii ki yani başlamadan önce aslında ben demişim ki sual çok sade olsa bile biz bazen sade suallara bile cevap veremiyoruz. Ne için Ersa değerli dostlar? Niye biz Ersa'yı seçmeliyik? Ya da niye seçtik biz Ersa'yı? Ben çok merak ediyorum sizin bakış açınız, yani bakış bucağınız deyirsiniz değil mi Azerbaycanca? Evet. Çok yani çok merak ediyorum. Çünkü sizlerin o fikirlerinden çıkarak biz yola devam etmeliyiz. Biz kendimize sizin o bakış bucağına bakarak oradan özümüze bir ders alarak biz özümüze yol çizeceğiz. Bəli. Esmira müdürüm, mən əslində hər kəsin verəcəyi cavabları özüm ora yazmadım ki, mənə baxıb yazmasınlar. Mən əminəm ki, hər kəsin dəqiq bildiyi Çok cavab canlı var. ders danışsınlar Esmira Sana Hanım. Bu yaxşı. da bu cevap versinler size. Tamam, Kim yazır? olur. Var. Mən danışım Esmira Hanım. Mən niyə ESA seçdim və niyə mən və mənim komandam, mənim ətrafım hamısı ESA-da olmalıdır. Çünki mən digər şirkətdən, siz də dediniz, şəbəkədən gəlmişəm. Mən ümumiyyətlə şəbəkədə olmamışam. Mən işlədiyim bundan qabaq şəbəkədə 27 il işləmişəm. 28 il başçısı. Yəni mən ESA-la fərqi gördüm, raznisanı gördüm. Çox dəvət elədilər, danışdılar və gəldim, yoxladım. Mən də produksiya gəlməmişəm, belə deyək də, Esmira xanım. Dedilər, ESA-da maaş çoxdur, yüksək maaş alırlar. Böyle gəldim, baxdım, mən nə cəlb elədi? Mən ESA baş ofisinə gələndə gördüm, Mahir müəllimin seminarı gedir. Bilirsiniz də, yəni böyük bir aptek şəbəkəsi olub Mahir müəllim və mənə qəribə nə gəldi? Mən düşünürdüm ki, onu qida alələrdən xəbərim yox idi. Sadəcə parfümeriya, şampuni, bunu bildim mən ki, düşünürəm ki, mən də tez dedim ki, Mahir müəllim, yəni sizin burada nə işiniz vardı? Ona qəribə gəldi, sağlam. Deyirəm, aptekdə zaten qazanc var. O da mənə qayıtdı ki, Sevinç xanım, belə deyil, aptekdə qazanc var. Ariyemdə tam razı ilə və onun pulu mənə ayda, məsələn, az qalır da, məsələn, 5000 manat qalır. Mən birinci produksiyanı bəyəndim və düşündüm ki, aptekdə qoyub bunu sataram. Sonra deməli ESA-nın biznes planını anlatdılar. Mən həmən apteklər, bu bilirsiniz nə deməkdir? Bu mənə belə deyildi, düzdür, dəvətlər dolu, yəni belə deyildi, yəni hər bir şey anlatdılar. Ancaq mənə Mahir bəyin aptekləri satıb ESA-ya gəlməsi belə talçoq elədi mənə. Yəni təsəvvür ki, mən gəldim və nə yaxşı ki gəldim.
Düzdür, mən burada müdürümə təşəkkür etmək istəyirəm. Yəni Əfus xanım çox necə deyim, yəni təkidlə, yəni sevdirməyə çalışırdı ki, Elsaxı. Mən ancaq yenə deyirəm, mən özüm gördüm. Maaşları da gördüm. Esmira xanım indi mənim komandamda xanımlar da danışacaq. Yəni burada necə maaş var. Digər şirkətdə ballar sıfırlanır. Yəni orada kargo sistemi yoxdur. Elə Elsaxın birinci plusu kargo sistemidir ki, yəni kargo bizim qapımızacan gəlir. Yəni pulsuz bunu bizim qapımıza çatdırırlar. Bu belə deyil də, yəni orada nəticələr yəni böyük summa ilə gəlirdi. Daha mən dəvət elədim xanıma, yəni həmin şirkətdə dedim məhsul yoxdur. İstəyirsən Elsaxla dənə. Yəni belə deyim, mən daha onların üzərində açıq deyim də, yəni yoxladım. Dedi Sevinç xanım, yəni məhsulu aldıq onun xəstəliyinə uyğun. Digər məhsullar da hədiyyədə gəldi. Yəni biz şok yaşadıq. Çünki biz orada onu görməmişik. Və belə deyildi, biz və mənim komandam buradayıq. Yəni mən sıfır razницaya gəldim və qazanc sisteminə gəldim ki, mən orada o qazanırdım demirəm, ancaq əziyyətlə. Esmira xanım, baxın, yəni hər ayın axırı yol bilirsiniz də burada da biz ofisdə gedib o qeydiyyat edirdik onları, yəni açıq edirdik. Ancaq yəni hər ay əvvəl mən düşünürəm ki, mən 27 il necə işləmişəm. Hər ay sıfırdan və orada da Esmira xanım böyük bir Sumqayıt ekibim var idi. Yəni orada da neçə il mən 15-16 il orada ofis işlətmişəm. Və mən düşünürəm ki, mən çoxdan Elsaxda olsaydım, yəni tamam başqa cür olardı. Yəni bu qədər. Yəni Elsaxda mən düşünürəm, mən və hamı biz onu insanlara belə deyək də yaymalıyıq, başa salmalıyıq. Yəni Elsaxda не только tam belə deyək də, yəni kimyasaldan uzaq, bu da öz yerində. Elsaxda realni qazanclar var. Bax bunu ötürmək lazımdır. Produksiya ucu hamı tanıyır Esmir xanım. Elsaxın qazanc planı. Bəli, Bu qədər. çox sağ olun Sevinç xanım. Bu arada Sevinç xanımı belki tanımayanlar vardır. Sevinç xanım yılların networkçidir. Diğer başka firmalardan gelmiş insandır. Değerli bir müdür adayımızdır Sevinç Hanım ve Sevinç Hanım dediklerinde şey var, anlamı var. O yüzden yani Sevinç Hanım boşa danışmaz, farkını gördüğü için bunu değildir. O yüzden yani Sevinç Hanım bunu dediyse, çünkü ben biliyorum o hansı şirketlerde çalıştığı ve burada eğer ki o şirketleri bırakıp buraya geldiyse demek ki bu şirket onlardan üstündür ve bu şirkette hakikaten temiz kazanç ve güzel kazanç vardır. Teşekkür ederim Sevinç Hanım. Diğerleri de dinlemek isterdim. Axşamınız xeyir Esmira xanım. Yəqin ki, məni Akşamınız tanıdınız. hayır olsun. Yəqin ki, məni tanıdınız. Mən Elsağa gəldim. 6 il, bəlkə də 7 ildir buradayam. Ola bilər ki, 7 Sadakat ildir. Hanım'sınız değil mi? Bəli, bəli, bəli. Sadakat Hanım. Hı hı. İlk əvvəlcə siz də bilirsiniz, mən 48 il ilə rəis işləmişəm. O kreslonu da görmüşəm, pulun azında, çoxunda görmüşəm. İşçilərim olub 28 nəfər, 30 nəfərə qədər işçini əhatə eləmişəm. 2000 insana qulluq eləmişəm. Amma Elsağa gəldiyim kimlərinsə təklifi ilə mən network nə olduğunu bilmirəm. Heç bir şirkətdə də işləməmişəm. Ümumiyyətlə şirkətlərə biznes olar, belə olar, o mənə çatmayıb. Amma Elsağa təkliflə gəldim. Təklifini sındırmamaq üçün də qəbul elədim. Anarın devrində heç o qədər də əhəmiyyətli deyildi mən üçün. Düzünü deyim ki, hətta o türk məni lider çıxartdı. Mən ondan utanaraq Elsağa qayıtdım. Ona qədər Elsağı bilmirdim. Sadakat Hanım lider çıkarttı diyen de yanlış anlaşılması olacaktır Yok. burada. Yani illaki Yok, sizi Çıkmağımda sadece yönlendirdi ve yardım etti. Sizin yanında çok olarak lider yardım çıkarttı sizi. Aha. Bəli, bəli, çox yardım etdi. Yani O Türkiyədə yanlış olmağın- anlaşılması olmasın. Yox, Türkiyədə olmaqla belə o oradan bura məni görmədən, bilmədən idarə etdi. Çox yardım elədi, çox yol göstərdi. Bütün sifarişinə qədər, nə bilim, hətta Türkiyədə mənə 2-3 dənə adam tapıb yazdı ki, Licbi, mən lider çıxım, bilim bu işi qavraya bilim də, qabullana bilim. Bildin? Sonra Həcər müdür gəldi, yalan deməyim. Mən onu çox sevdim. Həqiqətən sevdim. Onun gəldiyi 2 ayda mən lider çıxdım.
Demək, o oradan neçə il idi çalışırdı məni lider çıxartmağa. Çıxarda bilmirdi. Həcər gəldi, 2 ayın içində mən lider çıxdım. Peki Yəni Sadakat Hanım. e, Peki Sadakat Hanım. İndi memnun musunuz bu ersaq işinden? Ona Esas olan gəlirəm. o. Ona gəlirəm ki, məmun Ha, yox, sevirəm. aha. Dünya bir yanadır, mənim üçün ersaq Hı hı. bir yana. Həqiqətən Çox ha. sağ olun. Onun maaşı mənə o qədər maraqlı deyil, yalan deməyim. Azdan çoxdan bir tək özüməm, öz başımı dolandıra bilirəm. Dövlət mənə qəşəng Hı hı. pensiya verir. Yəni Hı hı. problemsiz insanam da, o qədər sizə də qismət olsun, nəsib olsun mənim kimi yaşamaq. O pulumdan Amin. əlavə mən sizi sevirəm, ersağı sevirəm, məhsullarını sevirəm. nə Çok gözəl. sağ olun nə gözəl. Sadakat Hanım. Biz de sizi Həqiqətən. severiz. İyi ki bizimlesiniz. Allah İyi ki hamıya belə aramaz. sevgi qismət eləsin. Bəli, Hə- bəli. İyi ki Həqiqətən aramızdasınız. mən sizlə olmaqdan qürur duyuram. Cavanlaşırammı deyim, gözəlləşirəmmi deyim, sizin Maşallah. səmimiyyətiniz həqiqətən deyirəm, məni Çox orada sağ olun. saxlayan sizlərsiniz. Qəşəng bir komandam da var. Uşaqlarıma da deyirəm, elə kreslodan düşmüşəm, qismət olar, kresloda oturaram, müdür də olaram ki. Çok sağ olun. İnşallah. İnşallah olarsınız. Niye de ki yok. Həqiqətən bu eşqə də düşürəm ki, mən heç vaxt kimdənsə gerdə qalmamışam. İndi kimsə məni ötməsin demək deyil ha. Bəli, bəli. Siz Paxıllıq bir da neçə eləmirəm. bir neçə cavan üzvümüze örneksiniz. Çünkü tüm seminarlara katılırsınız. Maşallahınız var. Uzak seminarlara da gelirsiniz. Çok sağ olun Sadakat Hanım. İyi ki varsınız. İyi ki bizimlesiniz. İndi ise sözümüzü diğer üzvlerimize de verelim. Onların fikirlerini de almak Allah istiyorum. şahidim olsun, siz müdür olanda əgər mənim şəxsi qızım olub müdür olsaydı o qədər sevinərdim. O qədər Çok sağ olun. sevin. Doğrudan da sizin hamınızın belə nailiyyətlərinizə sevinirəm. Xoşum gəlir. Çok sağ olun. Şad Çok sağ oluram. olun. Çalışacağım Çok sağ olun. mən də sizə çatmasam da sizin qədər olmasa da axır bir səviyyəyə çıxım. Çok sağ olun Sadakat Hı, Hanım. Sağ olun. Buyurun lütfen. fikirlerinizi söylemek isteyenler varsa. Axşamınız xeyir olsun. Uğurlar arzulayıram Esra xanım. Necəsiz? Yaxşıyam, sağ olun. Akşamınız hayır olsun. Lamiye Hanım, müdür Mən adayımız, gümüş öncümüz, değerli öncümüz. Buyurun. təşəkkür edirəm. Hamını salamlayıram. Hər kəsə uğurlar arzulayıram. Sədaqət xanım demişkən, Ərsaqda olmaq özü bir xoşbəxtlikdir. Ərsaq mənim üçün arzu deməkdir. Ərsaq mənim üçün hədəf deməkdir. Ərsaq mənim üçün həyat eşqi deməkdir. Yetərmi bu qədər? Yoxsa yenə sayım? Hər qədər saysam bitməz. Bitmez. Gerçekten. Sizle bir arada olmak, sizle çalışmak, Hacer Hanım'la, sizle bütün kollektifle çalışmak özü bir gururdur. Yaxşı ki varsınız, yaxşı ki biz bir yerdeyiz. Bəli. Teşekkür ederim Lamiye Hanım. Lamiye Hanım, bir gümüş öncü olarak sizden Ersağ'ın üstünlükleri eşitmek istedim. Çünkü siz çoktan Ersağ'dasınız ve yeni katılanlar onu duysun istedim. Mümkünse tabii ki. Bəli, mən 7 ildir Ərsaqdayam. Ərsaq, avqust ayında Ərsaq Azərbaycana gəlmiş. Sentyabr ayında mən Ərsağa gəlmişəm, amma Türkiyə vasitəsilə bilməmişdim Azərbaycanda olduğunu. Üzr istəyirəm, telefonum gəlir. Ərsağın gözəllikləri çoxdur. Ərsağın bilmirəm harasından başlayım, harasından qutarım. Gerçəkdən də Ərsaqda olmaq çox gözəl bir eşqdir. Hər kəsə bunu dadmağı arzulayıram. Yenilərə əsasda. Sadəcə ardıcılıq lazımdır. Mən bu ay nəyisə əski etdim, bundan ruhdan düşürüm deyə bir şey yoxdur. Mütləq ki, ardıcı siz də bayaq vurğuladınız, əskiklərimiz də olacaq, sevinclərimiz də olacaq, yorğunluğumuz da olacaq. Amma yorulmadan, qarşımızda hədəf varsa biz o hədəfə doğru yorulmadan getməliyik. Çünki şirkət bizə alverçilik təklif etmir. Demir, gəl məndən mal al.
Şirket bizə kariyer verir, bizə dəyər verir və burada Həcər xanım bizi dəyərli edir, dəyərli. Biz hər zaman deyirəm, biz bir addım atdığımız zaman Həcər xanım bizə qarşı 5 addım atır. Hər addımımızı alqışlayır, hər uğurumuza bizlə bərabər sevinir, hər uğurumuzu alqışlayır. Bu heç bir şirkətdə, heç bir iş yerində yoxdur. Burada Bəli. olan həvəs, burada olan arzu, burada olan hədəf sadəcə çalışmaq lazımdır. Bəli, biz çox şanslıyız ki, Həcər xanım kimi bir rəhbərimiz var. Ona buradan öz təşəkkürümü də bildirmək istəyirəm. Ona can sağlığı, uzun ömür versin, hər zaman bizim başımızda Amin. olsun. Amin. Hiçbir zaman eksik, onsuz günlər olmasın. Amin, amin. Çünkü rehberden de büyük bir şey asılıdır. Doğru. Rehber lider demektir zaten. O bize o yolları gösterir ki biz de onu örnek alarak bu yolda ilerliyoruz. Teşekkür ederim Lamia Hanım. Siz sağ olun. Ben teşekkür Buyurun. ederim siz. Sağ olun. Buyurun başka fikrini söylemek isteyen. Salam, Müdürüm, axşamınız mən xeyir də olsun sev- müdürüm. Qoy danışdın, eyb yox. Buyurun, buyurun Gülbahar xanım, Gülbahar xanım. Danış, Bu danış, arada- eybi yox. Elnura Hanım'ı bu arada ben buradan Elnura Hanım hakkında söylemek istiyorum. Elnura Hanım artık 9. müdürümüzdür Azerbaycan'ın. Gelen aydan müdür olarak başlayacaktır. Buradan onu bir kez de tebrik ediyorum. İnşallah arzu olan herkes o statusa gelip çatsın. Tebrik ediyorum Siz də Elnura Hanım. təbrik Buyurun. edirəm. Çox sağ Müdürüm, olun. mən də müdürlərimizin hamısını çox sevirəm. Həcər xanım başda olmaqla. Mən də sevə-sevə qatıldım. Çünki həmişə kollektiv arasında olmuşam. Özüm baş operator işləmişəm, özümün fəhləm olub. Həmişə kollektivdə olmuşam deyəni, sevirəm kollektivdə olmağı. Çox sevirəm. Həm Çok də sağ olun Gülbahar Hanım. Siz de söyləsin bir çox gedər. örneksiniz. Sağ olun. Siz de bir örneksiniz bizler için, gençler için. Yani yaşına bakmadan o motivasyonu kaybetmiyorsunuz, o arzunuzu, o yani nasıl diyeyim, Nadejda neydi ya Allah? Azerbaycanca. Xoşbəxtlik. Yok, Nadejda. Ümid, Yox, Barımayım, Bəli. Barıski, Barımayım. Barımayım, Barıski. Yani o ümitlerle o şeyler yani bundan sonra yine de bir şeyler yapabilirim diyerek çıkmışsınız bu yola ve siz bizler için büyük bir örneksiniz. İyi ki varsınız, iyi ki bizimlesiniz Gülbahar Hanım. Çok sağ olun. Buyurun Elnura Hanım. müdürüm, ağzınıza, yüreğinize sağlık. Çox gözəl seminar keçir. Bayaqdan söz almaq istəyirəm. Maşallah xanımlar hamısı danışır. Danışdıqda hər birimizin elə bir ki arzuları, istəkləri yada düşür. Yəni bura necə gəlib. Onu dedim ki, bayaq siz qeyd elədiniz ki, klaviaturadan yazın. Mən sizin sorularınızı oxuyacağam. Demək olar ki, Əfruz müdür, Günay müdürdən başqa yazan olmadı. Çünki hamısı sizi belə qulaqların açıb belə nə deyim, cani gönüldən dinləyirdilər. Ona görə yazmağa şeyləri olmadı, həvəsləri olmadı. Ancaq dinlədilər sizi. Onu deyim ki, ərsaqda olmaq həqiqətən hər dəfə demişəm ayrıcalıqdır. Mən heç bir şirkətdə olmamışam. Ərsaqda ailə var. Yəni bir sözlə ərsaq birlikdir. Ərsaqda səmimiyyət var. Ona görə ərsaqda olmalıyıq. Yəni başqa şirkətləri deyə bilmərəm, çünki heç birisində olmamışam, amma ərsaqda həqiqətən də birlik var, bərabərlik var, ailə ortamı var, kollektiv gözəldir. Ona görə də nə qədər içəridə olarsınızsa, yəni qıraqda qalan liderlərimizə də bunu deyirəm. Nə qədər içə gələrsinizsə, yəni türklər mi dışarıya deyil də ofisə mi və yaxud da liderlərlə mi, müdürlərlə əlaqədə olarsınızsa, siz də daha da çox motivə olub, daha da irəliləyəcəksiniz. Mən biz qısaca danışmaq istədim, amma sizə də uğurlar arzulayıram. Yaxşı dedin Elnura müdürüm. Elnura Ona görə xanım. də hamı bura gəlsin.
Bəli, Bəli, bəli. Elnura xanım, yeni çıxmış müdür olarak sizin tavsiyeleriniz nedir? Mənim tavsiyələrim çox olar, amma onu da deyim ki, Esmira xanımdan sonra gələn həftə olaraq mənim seminarımdır. Qoy onları saxlayım, mən öz seminarımda danışaram. Xanımlar qoy o da Tamam. bir Tamam. təşəkkür Çok edirəm. sağ olun Elnura Hanım. Ağzınıza sağlık. Sağ olun. Buyurun, Müdürüm diğer söz fikirler alabilir miyim? alabilirsiniz. Buyurun Salam, Arzu Hanım. hər vaxtınız xeyir olsun, gözəl xanımlar. Hamınızı Maşallah salamlayıram. uçaktan Esmira xanım indin. yayınında uğurlu olsun. Hə, Evet, uçaqdan uçaktan enən kimi indin, buradayım. hemen seminara katıldın. Maşallah benim müdür adayıma. Çok sağ Sağ olun olun Arzu hanım. Hanım. Buyurun. Dünən oradaydım, bugün buradayım. Yani ki bu da şeydi, bu da bir uçağın bir möcüzəsi olsun deyək. Həqiqətən olduğumuz yerdə, olduğumuz işimiz çox gözəldir. Mən məsələn 3 həftədir Azərbaycandaydım. Demək olar ki, işimizi orada daşırdıq. Hara getsək işimizi oraya daşıyırıq. Orada da durmadıq, çox gözəl seminarlar elədik. Müdirlərimiz sağ olsun, yanımızda oldular, arxamızda oldular, dayaq oldular. Yəni həqiqətən çox gözəl bir seminar yaşadıq Qubada. Emm İşimizi o yüzden her yere daşıyabilirim. Mesela üçün mən Almaniyada bilə bilməzdim ki, Qubaya gedəcəm 52 yaşımda və orada seminar eləyəcəm ilk dəfə. Yəni ilk dəfə Qubaya getdim və ilk dəfə oradan da seminar eləmək üçün getdim. Bu da çox gözəldi mənim üçün, bir deneyim oldu. Həm də Qubanı görmüş oldum azından. İnşallah Azərbaycanın digər rayonlarını da, görmək nəsib olsun işimiz sayəsində. İşimizi severek yapırıq. Onu da bize sevdiren müdürüm oldu. Çok sağ ol Esmira. İyi ki sen bizim müdürümüzsen. İlk baştan bu işi bize sevdirmeseydin belki de olduğumuz yerde olmazdık. Allah'ın izniyle el ele daha da irəli, daha da gözəl yerlərə gedəcəyik. Buna çox əminəm. Eee, İnşallah, inşallah. Arzu Hanım, Başqa nə e, deyim ki, çox həyəcanlıyam, biraz tavsiyeleriniz yorğunam. sizin, evet siz yorgunsunuz bilirim ama sizi bulmuşken bırakmak da istemiyorum. Siz artık bir gümüş öncüsünüz, müdür adayımsınız ve Bəli. sizin tavsiyeleriniz nedir yeni katılan üzvlere? Yeni qatılan üzvlərə demək istəyirəm ki, heç zaman geri durmasınlar, pes etməsinlər. Bu iş çox asandır demirəm, halva deyil, yəni ki, ağzımıza qoyduq, utduq. Biraz əmək verməliyik. Elə bil ki, bir üyə gəldisə, o üyəni bir toxum kimi, bir tumurcuqlayana qədər, onu bir ağac olana qədər ona əmək verməmiz lazımdır. Bunu da sevərək eləmək lazımdır. Ona hər işi, hər addımı öyrətmək üçün. Necə ki, bir ana övladının ilk addımlarında əlindən tutur, onu yürüdür. Biz də eyni onu eləməliyik. Gələn üyelərə də, öyrətməliyik, əlindən tutmalıyıq. İlk addımları necə atmaq lazımdır öyrətməliyik. Sədaqət xanım bayaqlarımız bir şey dedi. Mənim o pul qazanmaq, para qazanmaq gözümdə deyil. Amma ki, çox rica edirəm hamınızdan, gözünüzdə olsun. Çünki çox gözəl pullar qazanmaqla olur burda. Mənə pul umurumda deyil, qazanmaq da umurumda deyil deməyin. Qazanın, çox gözəl paralar qazanın. Hətta o qədər qazanın ki, nəvələrinizə, nəticələrinizə belə yetərli olsun. Bəli, çok Yok doğru, Gözəl xanım çok var. doğru Burada söylediniz Arzu Hanım. Bundan çıkarak ben bunu da eklemek istiyorum. Ben bu Ersağı başladığımda, ilk başlarda bu işi teklif ettiğimde bana deyirlerdi ki, hele yakın insanlar, böyle yakın çevremde olan insanlar, önce sen bir gir kazan, biz seni görelim, sonra biz gireriz. Yani sonra biz de başlayalım. İndi ise görürler ve ne değiller? Değiller ki, sen çoktan buradasın da, o yüzden kazanırsan. O yüzden ben sana demiştim, gel benimle başla. Sen kaldığın yerde kaldın. Ben bugünlere geldim, çattım. O yüzden değerli Ersağ ailem,
hiç pes etmeyin. Yeter ki devam edin. Devam ettikçe illa ki siz o finish'e geleceksiniz ve orada zaten çok güzel şeyler var. İlk başlarda siz biraz zahmet vereceksiniz. Sonra da bunun meyvesini yiyeceksiniz. Buyurun, diğer söz almak isteyen. Çok sağ olun Arzu Hanım. Dəyərli xanımımız, mənə də elə deyirlər, Deyirlər ki, hələ sən özün qazancına, hələ bir görək siz neyinirsiniz, biz də sənə gələk qoşulaq. İnşallah ki, mən də sizin ayağınızla gedərəm. İnşallah. Adınız nedir bu arada? Adım Könül Kərimova. Könül Hanım, çok sağ olun. Böyle inşallah inşallah siz yeter ki devam edin. Yeter ki güzel bir ekip kurun. Ekip kurmak için de biz müdürler burada var. Hiç fark etmez hansı müdür olsun. Yani hansı bilgilerini aktaracaktır, öz yardımı gösterecektir. Biz burada bir aileyiz. Burada hiç fark etmez. Ay ben oldum, ay Efruz Hanım oldu, Günay Hanım oldu. Her birimizden bir akıl alarak öz komandayı geliştirebilirsiniz. Könül Hanım, İnşallah. çok sağ olun. Çox sağ olun. Esmira xanım, buradan yadımdan çıxmamış demək istəyirəm ki, baxın, xanımlar, irəli getmək istəyirsinizsə, başarılı bir iş xanımı olmaq istəyirsinizsə, mütləq seminarlara qatılın. İnanın ki, bax o seminarlar sizin o qədər faydanız olacaq. Vaxtı ikən biz də yeni olarkən bizə müdürümüz bir link atanda ki, gəl qatıl ginən seminar var. İnanın, əlimizdə işimiz olsa belə, qulağımıza qulaqçığı taxıb, o seminarı dinləyə-dinləyə biz irəli getmişik. Mütləq seminarları qaçırmayın. Bəli. İstəyir bu ofisdə olsun. Ofisdə olanda seminar nə gözəl sizə, nə mutlu sizə. Ofislərimiz bizim çox uzaqda. Biz seminarlara qatıla bilmirik ofisdə canlı-canlı. Məsələn, olur çox Bəkir bəy gələndə, ya məsəl üçün Mevluda xanım gələndə haralardan 6 saatlıq, 7 saatlıq yolu biz gedirik o seminara qatılırıq. İnanın ki, bax sizin ofis Bakıda lap yanınızdadır. Mütləq o ofisdə olan seminarlara mütləq qatılın. Sizə o qədər faydası olacaq ki. Baxın, deyir ki, bir müdirəmiz vardı, həmişə deyir ki, mən çox məttəl qalıram, deyir. Ruslara deyirik ki, seminar var, deyir, qorxuruq ki, çox adam gələcək, zalı doldurmayacaq, başqa Bəli, böyük yer bəli. axtarırıq ki, onları dolduraq. Yəni, Ruslara deyən kimi seminar var, hamısı axın-axın gəlir. Bizim millətdə seminar var deyirik, gəlmirlər. Amma deyirik ki, piknik var, yemək, içmək var, hamısı tökülüb gəlir. Xanımlar, Çok doğru, baxın, çok doğru Ruslar Arzu kimi Hanım. olun. Vallahi yani Ruslar kimi olun. Deyirlər sizə seminar var. Əlinizdə işinizi buraxın. O seminara gedin. Onlar o yüzden irəlidədirlər. Niyə Ruslar bu qədər irəlidədir? Çünki seminar Bəli. var dediklərində hamısı tökülür gedir. Bəli, çok doğru vurguladın Arzu Seminar Hanım. öğrenmek demektir. Bəli, ne kadar tekrar sözleri duysanız bile tekrarlamak çok güzeldir. Biz bazen bunu bugün işitirik, 2 günden sonra onun tekrarı duyduktan sonra diyerek biz bunu geçen hafta ya da 2 gün önce duymuştuk ama hiç bunu yani işimize katmadık da bu bilgiyi. Aslında hele tekrar olması çok güzeldir ve bu fırsattan faydalanarak istifade ederek sonradan katılan üzvlerimize demek istiyorum ki bu cumartesi yani 6. gün ofiste benim seminarım olacaktır. Buyurun gelin ve bizim çok değerli bir konağımız olacaktır. Hem jurnalist hem diyetolog hem yani sağlık araştırmalar yapan değerli bir hanımı bizim misafirimiz olacaktır. Ondan çok güzel bilgileri alacaksınız. Buna çok inanıyorum ve haftanın 4. günde
Bu hafta zaten full benimdir. Haftanın 4. gün benim değerli müdür adaylarımdan biri Endira Hanım'ın bronz öncümün tekdimatında seminer olacaktır. Onun o hikayesini, onun o iş prensibi, onun o faydalarını size çok faydalı olacaktır. Onun o bilgileri size çok faydalı olacaktır. Bu haftanın 4. gün mutlaka seminere katılın ve İlla ki sizin ayrı gruplarınız da vardır. O gruplarda da kendi ekibiyle bölüşün. Linkleri paylaşın ki biz çoğalalım. Değerli Ersal ailem, biz bu seminerlara mutlaka katılmalıyız. Siz belki benim dediklerim şu an size o kadar merak uyandırmasa bile ama ben hele bir söz diyebilirim ki o söz sizin tüm gidişatını değiştirebilir. Bir söz yeterli olacaktır sizin işinizi geliştirmek için. O yüzden lütfen katılın. Bir saat yarım onsuz da otururuz. Ne güzel, bak çok güzel samimi sohbet ediyoruz. Ve bu samimi sohbet aslında sizin için biz yapıyoruz. Yani siz benim için katılmıyorsunuz. Ben zaten bu seviyeye gelmişim. Zaten çok şükürler olsun. Güzel kazanç sahibi olmuş. Güzel ekibi kurmuşum. Şükürler olsun Allah'ıma ve benim ekibime burada bir kez teşekkür etmek istiyorum. Onlar olmasaydı ben de olmazdım. Ama bu seminerler sizler için faydalı olacaktır. Siz yani benim için kazanmayacaksınız. Siz diğer müdürler için kazanmayacaksınız. Siz özünüz için kazanacaksınız. Siz özünüz için bu seminerlara katılmak zorundasınız. Değerli Ersal ailem. Buyurun, başka bir fikrini söylemek isteyen varsa. Yok mu fikrini söylemek isteyen aramızda? Axşamınız xeyir. Mən də öz ürəyimdən gələn sözləri demək istəyirəm. Hamınızı salamlayıram. Buyurun değerli müdür adayım. Almaniyadan salamlayıram. Arzunun çox yaxın rəfiqəsi olaraq. Ərzaq bizi də artıq bacı etmiş. Yəni ərzaqa qatılan ailə sayılır. Sual niyə məhz ərzaq? Belə olmuşdu da, hə? Bəli, niyə ersağı seçməliyik? Erzaqın sayəsində biz çoxlu nəticələr almışıq, çoxlu dönüşlər var. Yəni erzaqla tanış olan insanlar çox razılıq edir. Böyük bir sübut da onun üçün, yəni bizim takviyələrin, bu məhsulların gözəl keyfiyyətinin sübutu da ki, 43 dənə çox önəmli sertifikatlar var. Yəni biz Almaniyada yaşayaraq mağazinlərə gedəndə o qədər burada çeşid məhsullar var ki, amma üstündə o sertifikatların, yəni onlardan bir şeylər görə bilmirik. Bəlkə bir dənə, 2 dənə, uzaqbaşı 5 dənə, amma 43 dənə sertifikat, yəni GMP, halal, ya ona и так далее. Yəni sertifikatların sayı çox vacib sertifikatlar var. Bu 43 dənə sertifikata göz yummaq düzgün deyil. Çünki onları əldə etmək belə asan iş də deyil. Ona görə qürurla biz erzaqçıyıq sözünü deməyə layiqik biz. Yəni mən çox sevinirəm ki, başqa firmalarla heç bir mənim praktikam yoxdur. Elə yaxşı ki, elə erzaqla başladım. Erzaqdan çıxmağa da ki, heç kim məni, yəni olub mənə o qədər Instagramdan da yazanlar olub, zəng eləyənlər də olub, başqa yerləri dəvətləyənlər, amma yox.
Yəni mən özüm də çox gözəl nəticələr almışam. Yəni ona şahiddir. Ən çox yaxından mən görən Arzu olub bu son illərdə. Məndə illərlə, yəni əlimdə ekzema problemi var idi. Burada da getmədiyim doktor, klinika qalmadı. Yəni müalicələrin xeyrini ala bilmirdim. Allaha şükür əllərim sağlam, əlcəksiz işləyirəm, hər şey yaxşı. Yəni nəticə göz qabağında. Mən belə cavab verərdim. Çok sağ olun değerli müdür adayım. Allah ağzınıza sağlık. Bu çok güzeldir. Hem iş sahibi olmuşsun kenardan. Tabii ki sen devlet işinde çalışan bir öğretmen olarak kenardan da bu işi edirsen kazancın da var. Yaxşı hem sağlığını da burada tapmışsan. Hem sen her zaman deyirdim ki bunu da buradan açıklamak istiyorum. Esmira, ben Ersak'a katıldıktan sonra dünyaya bakışım değişti ve evet bize bu sualın cevabını ben buradan özüm vermek istiyorum indi. Hakikaten ben Ersak'ı niye seçtim? Çünkü Ersak'la benim dünyaya bakışım tamamen değişti. Çünkü ben bir temizlik hastası olarak çok böyle haddinden artık temizlik hastasıydım ben. Evden hiçbir zaman klordur, domestos'tur böyle yani market ürünleri çıkarmayan biriydim. Son zamanlarda boğulmaya başlamıştım ve eşime dedim ki yani eşimin adı Arif, dedim ki Arif ben nefes alabilmiyorum, bir kalp doktora gitmek istiyorum. O da dedi ki mutlaka git kontrollere. Eşim çok zaman şehir dışında çalışıyordu benim. Mutlaka kontrollere git Esmira dedi. Gittim kontrollere. Doktorlar diyor ki senin kalbin sağlam, yani hiçbir problemin yok. Niye böyle boğuluyorsun? Bak, o niye soruyu biz bilmiyorduk. Ne doktorlar onu bildi, ne ben bildim. Çok böyle yani check-up ettim tüm bedenin ama niye boğuluyorum bunu anlamış değildim. Sonra Ersak hayatıma girdikten sonra artık ben tüm ürünleri attım ve ürünlerle ilgili araştırmalar yapmaya başladım. Dediğim gibi ben buraya ürün için gelmemiştim. Ben buraya marketing plan için gelmiştim. Ama sonradan ürünleri kullandıkça, ürünleri araştırdıkça gördüm ki benim dünyaya bakış tarzım tamamen değişti. Yani biz bugüne kadar kendimizi öldürürdük, çocuklarımızı öldürürdük. Ben yeni doğulan çocuğu temiz saklamak için onun yattığı odasını mutlaka Domestos'la temizleyip sonra yatırırdım. Bakın, yani bizi o kadar şey etmişler ki o Domestos'la, yani o klor kokusu bizim için temizlik kokusuydu. Yani harda klor kokusu gelir, biz orada temiz zannediyorduk. Ben de çocuğumu yatırmadan önce mutlaka her tarafı klorlayıp temizleyip öyle yatırırdım. Meğer ben çocuğa zehirlendiriyordum. Çocuğa çok zarar veriyordum ben. Özüm de öyle. Sonra bunları, ürünleri kullandıkça gördüm ki o boğulması gitti benden. Sonunda ben anladım ki hakikaten biz kendimizi kimyasallarla hasta ediyoruz. Yani o kadar paralar döktüm, kendimi baştan ayağa kadar kontrol etmek, doktorlar hiçbir şey bulamadı. Sadece Ersak ürünleri kullanarak benim o boğulması aradan kayboldu gitti. Bunu da sonradan ben araştırdıktan sonra ürünlerimizi anladım ki ben hayatımdan kimyasalları çıkarttığım için ben artık boğulmuyorum. Ve çok güzel vurguladın Leyla Hanım. Çok teşekkür ederim. Ağzınıza sağlık. Bizim artık bir saatimiz tamam olmuştur. Ben her zaman seminerimiz 1 saati olsun taraftarıyım ama 2 dakikamız var. Bu 2 dakikada öz fikrini, öz tavsiyeni vermek isteyen varsa buyurun söyleyebilirsiniz.
Aslında aramızda çok güzel öncülerim var benim. Çok güzel bilgili. E, Sonda mən bir şey də əlavə eləyim. Görün bizim onlayn görüşümüz nə qədər maraqlı keçir ki, aramızda Elon Musk da var. Yəni o da maraqlanıb erzaqla. Bəli, bəli. Aslında buradan bunu da söylemek istiyorum değerli Ersa ailem. Yani siz Zoom'a katılırken adınızı yazın. Biz sizi tanıyalım. Yani niye mesela Zoom user yani hiç adını yazmadan girirsiniz. Orada belki bilmirsiniz. Bilmediklerinizi soruşun. Yani nece ben adımı değiştirebilirim? Nece ben adımı yazabilirim? Yani özünüzü buradan tanıtın. Eğer ki siz utanırsınızsa ortalığa çıkma, hiç olmasa biz sizi adından tanıyalım. Öyle yavaş yavaş siz de bizim kimi böyle ortalığa çıkarak gelecekte seminerler verebilirsiniz. Gelecekte özünüzü aktif gösterebilirsiniz Ersa'da. Bunu da unutmayın ki siz bir sponsor olarak yani bu istersin 10 faizde 10 kariyerinde olan bir üzv olsun. Eğer ki sen 10 kariyerdesiniz ve altından bir kişi bile üzv ettiysenizse siz sponsor demeksiniz. Yani ve siz sponsor olarak mutlaka ortalıkta olmalısınız. Siz öz aktifliğini göstermelisiniz. Çünkü sizin size inanıp gelen üzvü sizi örnek alacaktır. Siz eğer ki istiyorsanızsa sizin ekibiniz güzel çalışsın. Siz de o aktifliğini gösterin değerli dostlarım. İcazənizlə Esmira xanım, Buyurun bir iki Nəzakət kəlmə də mən xanım. deyim, komanda üzvləri olaraq. Mən Ərsaq mənim üçün ilk növbədə sağlamlıqdır, rahat nəfəs almaqdır, hər mənada güvənməkdir, güvəndim, sağlamlığımı, canımı, həyatımı güvəndiyim bir məfhumdur mənim üçün və ilk dəfə sizin mənə məsləhət gördüyünüz 4 il bundan qabaq mən Ərsaqa daxil olanda inanmadım təbii ki. Hər kəs kimi mən də inanmadım. Çox firma görmüşdüm, çox qida əlavələri falan, dərmanlar və mənim çox ciddi bir bel ağrılarım vardı. Və bu da getdikcə Almaniyada yaşadıkca da Almaniyanın günəşsiz havaları, hər zaman yağışlı olmağı bu daha da dərinləşirdi. Baxmayaraq ki, illərlə gimnastikalar, fizioterapilər, müəyyən bir çox çeşid, hətta onurğaya direkt röntgen altında onurğaya çox riskli bir şeydir. İğnə, şprit vurulması ki 6 dəfə onu da aldım. Onun sonunda məni artıq operasiyaya göndərirdilər ki o da böyük bir risk idi mənim üçün. Və orada hani deyir o xəstənin ilacı nəsə qarışdırdım orasını. Özü gəlir ya, belə bir şey çıxdı qarşıma sizlərin. Bunu da mənə Azərbaycandan təklif elədilər ki, Nazlı, bəs sən təbii məhsullara üstünlük verirsən, niyə bunu dənəmirsən? Tam da bel ağrıları ilə əlaqədar. Nədir o, nə olan şeydir? Xuraman xanım Azərbaycandan dedi, Esmira oradan, sənin Esmira, necə Esmira, mənim heç xəbərim yoxdur. Esmira mənə ilk dəfə bu PDF-i atdığında oturdum, bir nəfəsə mən bütün bu produktların tərkibini oxudum. Oxuduqca oxudum. Zəng vurdum Esmiraya, dedim, Esmira, vallahi xəstə deyil, indi bu bel ağrısıdır da, gəlir gedir. Hava ilə əlaqədar da olur, sinirlə, əsəblə, hər şeylə olur, gəlir gedir bir şey. Amma belə normalda Allah'a şükür xəstə deyilik. Amma dedim, xəstə deyilik, bütün bunlar var ya, hər birisinə ehtiyacımız var. Hər birisinə. Hansı birindən başlayayım mən bunun və sizinlə görüşümüz oldu. Mən yenə də orada inanmadan dedim, baxın, məni inandıracaq bir şey varsa, bu dəqiqə belimin ağrısından nəfəs belə ala bilmirəm. Cavan olmağıma rağmen mən 3-cü qatda yaşayıram, 3-cü qata qalxa bilmirəm dizlərimin sancmasından. Çox həqiqətən kritik bir zamandaydım ki, önümdə operasiya dururdu. Sizin mənə təklif elədiyiniz üçlük ki var, kalsium, magnezium, vitamin D, 3'ü 4'ü bir arada, glikazamin və akgünlük, bosveliya. Bu üçünü siz mənə təklif elədiniz ki, amma 3 ay içəcəksən. Tamam, mən aldım. Bir həftədə mən artıq nəfəs almağa başladım.
Və mənim dünyaya gəlişimdən bu zamana qədər xroniki qan azlığım vardı ki, hər zaman baş dönmələri falan, yəni hər şeyə təsir edən bir şey. Bir tek spirulina ilə məsələn mən o qan azlığımı ən yüksək səviyyəyə qaldırdım. İndi o 3 aya gedənə qədər artıq mən bel ağrısını unutdum. Həmin o 4 il bundan əvvəlki operasiyalı olan vəziyyətim, mən artıq indi o bel ağrısını ümumiyyətlə unutmuşam ki, bu halda bu ərsaqı sevməyib də nə edəsən? Bu ərsaq ailəsinin bir parçası, bir üzvü olmayıb da nə edəsən? Yəni belə bir möcüzəsi var ərsağın. Xanım, bir dənə sözünüzü kəsəcəm. O spirinlə ac qarnına içdiniz, yoxsa tok Aç qarnına. Spirulinanın 2 yolu var. Kökəlmək istəyirsənsə tok qarnına içəcəksən, arıqlamaq istəyirsənsə ac qarnına içəcəksən. Bir də Mən yetəri qədər nə elə ətli qanlıyam, tok qarnına içmişəm. Tok Biraz da qarnına. məni kökəltdi. Sağ olsun burada qızlar dedi. Kəsmişəm indi heç qorxumdan içmirəm. Yox, Çünki siz ac dərmanım qarnına çoxdur. içmisinizsə xanım, o sizi kökəldə bilməz. Başqa bir faktorlar var kökəldəcək. Və Yox, bir də yox, tok qarnına içmişəm. Yeyəndən Aha. sonra. Hə, yanlış içmisiniz. Yanlış olub, hə. Olsun. Demək ki, o zaman elə lazım imiş. İndi dəyişdirin. Hə, Ac hə. qarnına için. Bir də bir məhsulu, məsələn, bizlərdə yaş da öz rolunu oynayır və xəstəliyin dərinliyi də öz rolunu oynayır. Elə hər kəs məsələn yaşına görə məsələn düzdür, takviyələrdə yazılır, ümumilikdə kontrol əsasında məsələn sabah 1, axşam 1 və yaxud sabah 2, axşam 2, amma insanın durumuna görə hər şey dəyişir. Belə ki, mənim özümə mən çox seminarlara qatıldım, hər seminardan bir şey götürürdüm və kritik durumlarda mən özüm üçün aldığım məsləhət o oldu ki, sabah 2, günorta 2, axşam 2 kapsül formasında alacağam. Elə də aldım. Nəinki 3 ay, mən 1 ayda artıq dediyim kimi unutmuşdum. Həmin o 4 il bundan qabaq ki, unutduğum bel ağrısı indi vapşı mənim ümumiyyətlə leksikonumdan çıxıb. İndi belə bir xatirə qalıb mənə. Və indi qısaldım söhbətimi, mən danışsam sabah açılacaq. Və indi bugünkü günü mənim aldığım ətrafdan o təşəkkürlər, bir körpənin o kritik durumda olan körpənin qaşınmadan yata bilməməsi və yaxud qaşıyıb bədənini, qollarını qanayana qədər qaşınması ki var, o körpənin bugün sağlam, tərtəmiz vücudu ilə qarşıma çıxıb təşəkkür eləməsi, bundan böyük nə ola bilər? Bəli, Nəzakət Və xanım, yaxud da çox ki, sağ olun. yaşlı insanlar var, almanlar var mənim ətrafımda ki, yaşlı insanlarda yuxusuzluq problemi olur, qəlb əməliyyatından çıxıblar, müəyyən problemləri var və insanlar var ki, hətta əməliyyata belə şansları yoxdur. Onların o geri dönüşləri ki var ki, mükəmməldir yəni produktlar. Bundan gözəli nə var həyatda? Bəli, Nəzakət xanım, çox sağ olun. Sizin adına çok sevindim ki siz bize güvendiniz ve bizden çok güzel neticeler aldınız ve o neticeyi de bizlerle her seminarda paylaşıyorsunuz. Ben görüyorum her seminarda maşallah siz çok aktifsiniz. Siz, Jale Hanım, öz bilgilerinizi, öz neticelerinizi anlatıyorsunuz. Ağzınıza sağlık, teşekkür ederim. Ben teşekkür ederim ve bir de biz bunları görüp bunları da devam elətdiririk. Biz gördüğümüzü devam elətdiririk. Sizlərdən nə almışıqsa onlarda da biraz da öz qatqımızı qataraq devam elətdiririk və bir de bizim bu ailənin başçısı çox önəmlidir. Ailə böyük önəmi var. Ailənin başçısı əgər bu işi irq, din, dil tanımadan yaradıbsa və ona bir də halallıq qatıbsa, mən hər zaman hər kəsə deyirəm ki, ərsaqdan bir şeyi sifariş vermək üçün hər kəsdə var bu problem əvvəl ilk sifarişlərə girəndə ki, bahadır, çatdıra bilmirəm, 2 dənə takviyə alırsansa, məsələn, gəlir bu artıq müəyyən bir məbləğ tutur. Amma mən özümdə sınamışam, hər kəsə də bunu deyirəm ki, o işin mənbəyi, kökü halallıqla yaranıbsa, ona xərcləyəcəyin məbləği Allah sənə yetirəcək və sən ondan xeyrin tapacaqsan, görəcəksən. Hər kəsdən də görürəm mən bu nəticəni, özüm daxil. Ona görə də hər kəs ürəklə güvənsin. Ola bilər ki, yanlışlıqlar nəticəsində düzgün qəbul etmədən yanlış nəticələr ola bilər, məndə də olub. O mənim yanlışımda artıq. Hər şeyi bilən insandan öyrənərək düzgün qaydasında qəbul eləyərəksə onun nəticəsi mükəmməl olur. Bir də bizim bu ərsaq takviyələri çox belə yüksək dozajlıdır, tərtəmiz, anında təsir eləyir. Bəli, bəli.
Mənə ən yaxşısı dindirməyin. Bu qədər. Bağlayın burada Yok, söhbəti. Nezaket Hanım, ben çok sevinirim ki benim ekibimde böyle bir aktif öncülerim var, müdür adaylarım var. Yani böyle aktif ekip sahibim ben. Sizlerle gurur duyuyorum Nezaket Hanım. Ve aramızda çok güzel neticeler olan insanlar vardır. Ama ortalığa çıkmaya utanıyorlar. Bazen benim kimi mesela ben her zaman utanıyordum, selist konuşamıyorum diye. Bazı kimse utanır, mesela bir sözü diğer sözünün arkasından getirebilmir diye. İnanın ki biz böyle utanarak kenarda kalsak hele orada da kalmış oluruz. Bir de ben yıllar önce bu işe başlarken çok güzel bir iş adamı dinleyirdim her zaman. Ve onunla her zaman grupta paylaşırdım. Mesela Leyla Hanım'ın o şu an en sevdiği bir iş adamı kimi ben bilirim. Çünkü her zaman kendisi ona YouTube'dan bakarken bizlerle de paylaşır o adamı. Yani o adam ne dirdi? Tutalım ki dilden. Mesela aslında kendisi Tacik olsa bile onun özü milyonçudur. Ve trainingler edir. Ve milyon iş adamları daha ileri aparmak için onlarla özel çalışmalar edir, yani özel trainingler edir ve bu traininglerin mesela 40%'ını bizlerle paylaşır ve paylaşırken de tabii ki insanın çok böyle lehçesi var ama söz deposu o kadar çok ki yani hiç onun o lehçesi orada anlaşılmıyor. Ben mesela onu dinlemek çok seviyorum ama yorumlarda illaki o akıllı insanlar var ya, özleri hiç onun bildiğin 2%'ı bilmeyen insanlar mesela illaki orada anti komentler yazan insanlar ona yazıyor ki siz önce Rusça iyice öğrenin sonra çıkıp bize akıl verin diyor yazıyorlar. Ve buna karşı bir gün o böyle bir cümle dedi, yani böyle bir video çekti. Dedi ki siz zannediyorsunuz ben dilimi geliştiremeyeyim mi? Yani geliştirebilmeyeceğim mi? Ben istesem indi en pahalı öğretmeni tutarım ve öz dilimi geliştirelim. Ama ben bunu özellikle etmirəm. Çünkü benim kimi bilgili insanlar etrafımda çoktur. Sadece sizin kimi insanlara göre ortalığa çıkabilmirler. Ve koy ki onlara ben örnek olayım, canlı örnek olayım ki ben Rusça kötü bilsem bile ortalığa çıkararak, kendi bilgilerimi paylaşarak insanları milyonçu edirəm. Ve buradan da onu duyduktan sonra bana çok güzel bir motivasyon oldu iş yaparken, bu işe başlarken ve ben bunu her zaman onun tüm videoları ekibimle paylaşırdım. Bunu dinleyin mutlaka derdim ve buradan da bunu söylemek istiyorum değerli Ersel ailem. Artık biz yakınlaşıyoruz. Bunu da demek istiyorum ki siz çekinmeyin, utanmayın. Bakın aramızda o kadar güzel neticeler olan, yani Ersak'da güzel kazançlar elde eden insanlar var, güzel bilgili insanlar var. Sadece ortalığa çıkmıyorsunuz. Benden size tavsiye odur ki çıkın ortalığa, çıkın. Öz kazan yani öz kazan nedir diyeyim, uğurları paylaşır bizimle. Türklerin seminarları fikir verdiysenizse her seminer Uğur hikayesinden başlıyor ve Uğur hikayesini dinlerken biz de oradan kendimize bir fikir alarak ilerliyoruz. Biz oradan kendi bazı Uğur hikayeleri dinlerken kendi hayatımızı görüyoruz ve oradan biz cesaret alıyoruz. Ve buradan size sesleniyorum değerli Ersel ailem. Çıkın ortalığa.
deyin neticelerini, deyin kendi uğurlarını, bölüşün bizlerle, kendi bilgilerle. Ben bilirim aramızda çok bilgili hanımlar vardır. Sadece çekindiğinizden kenara oturmuşsunuzdur. Umarım ki bugünkü bu samimi sohbet sizler için çok faydalı olmuştur. Güzel bir tebessüm yaratabilmişimdir ben sizlerin yüzünüzde. Ne mutlu ele edebildiysem. Her birinize teşekkür ederim katıldığınız için. Çok sağ olun, iyi ki varsınız. Hep beraber inşallah hep beraber Ersağ'la ilerleyelim. Çok Aslında sağ bizler olun. için Ağzınıza Esmira sağlık. xanım sayənizdə hər birimiz için isterse de ki biz Türk toplumuna da katılırıq. Almanya'da da bizim görüşlerimiz olur. Bayaq Arzu xanımın dediği kimi Bekir Bey bura gələndə 6 saatlıq yolu mən sürət qatarı ilə getdim və 2-3 gecə də Esmira gildə qaldım. Onlardan narahat eləməyənə rağmen ki bilirəm ki narahat olmurlar sevə-sevə. Amma ki sağ olsunlar. Yani bu iş için Arzu Hanım'ın dediği kimi biz neçə kilometrlə, 100 kilometrlərlə məsafələr qət edirik. Onun için siz elinizde olan o niməti istifadə edin xanımlar. O Sumqayıt-Bakı arası məsafəsi nə qədərdir ki bir şey değil və belə bir ailənin içində olmaq, belə bir xanımlarla tanış olmaq, hardan hara dünyanın hər yerindən herkes Gülbahar xanıma heyrandır. Yani bir-birimizin belə böyük bir ailəyə sahib olmaq elə bir nimətdir ki, bu nimətin gəlin hər birimiz dəyərini bilək və bunu dəyərdə saxlayaq. Görün hardan hara dünyanın neçə yerinə paylaşırıq, hər yerdə səsimiz gəlir və böyük bir ailə budur. Çok kıymetli Allah ailedir razı bu. olsun. Evet, hamınızdan. Allah razı olsun. Burada Rita Hanım'a söz vermek istiyorum. Rita Hanım aramıza katılan yeni bronz öncümüzdür. Burada yorumda yazmış ki bana söz hakkım çatmadı. Rita Hanım, sizi dinlemeden geçmek istemiyorum. Bu yayını bağlamak istemiyorum. Buyur, söz sizindir. Buradan sizi tekrar tebrik ediyorum. İnşallah yolunuz müdürlük olsun ama güzel, aktif komandayla inşallah. Buyurun Rita Hanım. İnşallah, inşallah. Rita Hanım, burada mısınız? Bəlkə də o işdəydi, bəlkə də ayrılıbdı. Ha, ya belki de yazdı çıktı. Eybi yok. Böyle samimi sohbetlerimize bizim ihtiyacımız vardır değerli Ersağ ailem. Yani her seferinde iş olmasa da kendi aramızda samimi çıkmamışım. Rita Hanım buyurun, size söz vermek istiyorum ve sizi dinlemek çok isterim. Sizin de çok güzel bilgilerimiz yok. Sesiniz gelmiyor. Yox, buradadır, aramızdadır. Ha, sesiniz gelmiyor. Yazır ses. Neden gelmiyor acaba sizin sesiniz? Mikrofon açıq deyilmi? Bence. Yox, açıq. Telefonunuz mu bozulmuş yoksa ne? Hə, telefondandır. Ben bilirim ki siz açabilseydiniz sesinizi çok güzel bilgiler bizimle paylaşardınız. Çünkü ben sizi tanıyorum ve bilirim ki siz de diğer şirketlerde çalışıp Ersağ'ı seçmiş bir müdür adaysınız. Ve iyi ki siz bizimlesiniz Rita Hanım, iyi ki varsınız. Sizin gibi üzvlerimiz aramıza çok katılsın. Tekrar tebrik ediyorum. Yolunuz müdürlük olsun Rita Hanım. Ve bu notta yayımı kapatmak istiyorum. Çünkü her şeyin fazlası zararlıdır. Umarım siz bu yayından Bəli, hamısı razı qaldı. Bəli, hamımız razıyıq.
Gecəniz Çok xeyrə qalsın. Elə mən də o Çok demək sağ olun. istəyirəm. Unutmayın ki haftanın 4. gün değerli müdür adayımız ve diğer müdür adaylarımız öz neticeleri, öz hikayelerini anlatarak daha da güzel bir yayımız olacaktır. Sizi Gecəniz her xeyrə birinizi qalsın. orada Mən də çıxıram. gözleyeceğim. Sağ olun. Sağ olun. Sağ olun. Çok sağ olun. Çok sağ ol seminar oldu. Çok güzel seminar oldu. Çok güzel, çok güzel.